Naxçıvan televiziyasının əməkdaşları üçün bu dəfə istirahət ünvanı təbiətinin gözəlliyi ilə seçilən Ağbulaq İstirahət Mərkəzi olub. Dağların qoynunda yerləşən istirahət mərkəzində kollektiv üçün maraqlı və yadda qalan gün təşkil edilib. Təbiətin sakitliyi, sərin havası və füsunkar mənzərələri əməkdaşların gündəlik iş qayğılarından uzaqlaşaraq asudə vaxtlarını xoş əhval-ruhiyyədə keçirmələrinə imkan yaradıb. 62 nəfərin iştirak proqramı çərçivəsində əməkdaşlar müxtəlif əyləncəli tədbirlərdə iştirak ediblər. Birgə keçirilən vaxt kollektiv üzvləri arasında səmimi ünsiyyətin və dostluq münasibətlərinin daha da möhkəmlənməsinə şərait yaradıb. Ağbulağın özünə məxsus təbiəti isə istirahətə xüsusi rəng qatıb. ...22 iyul Milli Mətbuat Günü münasibəti ilə Naxçıvan Teleradiosunun əməkdaşlarının Ağbulaq İstirahət Mərkəzində istirahətləri təşkil olunub. Burada onlar öz ailələri ilə birlikdə həm səmərəli vaxt keçirdilər, asudə vaxtlarını dəyərləndirirlər və burada müxtəlif oyunlar, müxtəlif idman növləri ilə məşğul olurlar. Dostlarımızla, yoldaşlarımızla çox yaxşı həftə sonu keçirdik. Şəhərin o səs küyündən uzaqlaşmaq, qaynar istisindən uzaqlaşmaq əminəm ki, hər birimizə çox yaxşı gəldi. Təşəkkür edirik. Həmkarlarla birlikdə gəldik, əyləndik, xoş vaxt keçirdirik. Çünki həftə içi bildiyimiz kimi iş vaxtımız sıx olduğu üçün işləyirik, yoruluruq. Arada yəni bizə də belə istirahətlər lazım olur və həmkarlarla birlikdə yığışmaq, toplaşmaq, kollektiv iş görmək çox yaxşıdır məncə. Milli Mətbuat Günü münasibəti ilə təşkil olunan bu turda mənim birinci səfərimdir, ilk gəlişimdir. Vaxtımız çox gözəl keçir, əyləncəlidir, maraqlıdır. Keçmiş də olsa Milli Mətbuat Günü münasibəti ilə bütün media nümayəndələrini səmimi qəlbdən təbrik edirəm. Təşkil olunan istirahət tədbiri çərçivəsində həmçinin intellektual oyun da təşkil olunur ki, bu da həm daha səmərəli vaxt keçirməyimizə, həm də intellekt səviyyəmizi yüksəltməyə köməklik göstərir. Ne cevaplar? Dostlar siz onu yapacaksınız. Xəzərin Atlantidası adlandırılan və 1306-cı ildə baş verən zəlzələ nəticəsində suyun altında qalan tikili belə adlanır. Bu cür tədbirlər yalnız istirahət və əyləncə baxımından deyil, kollektiv daxilində həmrəyliyin və komanda ruhunun gücləndirilməsi baxımından da əhəmiyyətlidir. Həsən Məmmədov, Tərlan İbrahimova, Əfqan Hüseynov, NTV Xəbər.